Gəncə şəhər Baş Polis İdarəsi Nizami Rayon Polis İdarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisindəki avtomobillərdən oğurluq eləyən şəxs saxlanılıb. Aparılan araşdırmalarla müəyyən edilib ki, Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Teymur Məmmədov yol kənarında dayanan avtomobilə qeyri-qanuni yolla daxil olaraq oradan pul oğurlayıb. Bundan başqa şübhəli şəxsi müştəri qismində əyləşdiyi taksidən mobil telefon oğurlaması faktı da məlum olub. Elə bu faktlar üzrə araşdırmalar davam etdirilir. Heç yolun qırağından gedirdim, gördüm səkidə gedirdim, taksi, maşın var, dayanıbdır. İçində heç kim yox idi, mən də gördüm pul var, pulu götürdüm. Apardım borcumu, xərcimi verdim. Bəs taksidən necə oldu? Taksidən də bu Mirman qabağında keçirdim. Taksi kim mindi, məğmin altdan tapdım. Soruşdum, dedi mənim deyil taksi. Telefon səndən qabaq müştərinin də ola bilsin. Mən də işte 50 manat apardım, onu satdım.